Gecələr girəcəm yuxuna sənin, ruhum da batacaq qoxuna sənin. Astaca telinə toxuna sənin, unut əgər məni unuda bilsən. Əsrətin atəşi yaxacaq səni, tənhalıq hər gecə sıxacaq səni. Üz üstə yatağa yıxacaq səni, unut əgər məni unuda bilsən. Elə düşünmə ki, unutmaq asan, bunu bacarmayıb hər sevən insan. Sevəndə ruh birdir, ancaq iki can. Unut, əgər məni unuda bilsən. Gözündə silinməz yaşa dönəcəm, qəlbində heykəl tək daşa dönəcəm. Beynində fikrə, quşa dönəcəm. Unut, əgər məni unuda bilsən. Ardınca düşəcəm, izin olacam, hər zaman yol çəkən gözün olacam. Sahibəm, dilində sözün olacam. Unut, əgər məni unuda bilsən.